Deyir ki, ben de dalınca gəlirəm, rəsmi imtina edirəm. İllərlə o uşağı mən ümumiyyətlə, əgər yoldan... Yox, mən əslində istəmirəm, ana balasına imtina eləsin. Mən bunun tərəfləri görürəm. Qıraq ki, ona nə qədər gözəl baxsa da ana anadır. Ana anadır, mən onu... Yəni, anası olmasa bəlkə mən kimisə götürüb saxlayaram ki, ona yəni analığı o uşaq məndənə. Amma ana olu olan, neçə yaşı var uşağın özü edirsən? Üç yaşı var, o uşaq ananı hiss eləyir, ananı duyur, ananı bilir. O, nə qədər mənə o yamaq kimi olar mənə. O, anası ilə öz balasına baxsa yaxşıdır. Yox, yox, mən buna imtina eləyirəm. Nəyimə lazımdır, anası var, mən götürüm onu saxlayım. Yox, yox. Sən bu götürərsən analı, anasız, atasız. Anası olmayan, atası olmayan, baxarsan yazıq uşaqdır, ona baxmaqla qürur duyarsan ki, o da səndə nəsə hiss eləsin. Yoxsa həmişə fikrində gələ qalacaq ki, anam mənə apardı, buna verdi, o böyük uşaqdır, 3 yaşı var, verdi ona. Həmişə fikrində anası qalacaq. Baxı, gəlirlər analarını axtarırlar. Necə ümütlü gəlmişlər amma o qadın? Yox, yox, mənə lazım deyil. Mənim deyil, üzümü güldürsün. Mən əksinə o anaya pis baxıram. Nə qarşısan, o anadır. Bax, bu əsas məsələ. Elə ana olar, deyirsən. Yox, yox, elə ana olmaz. O nə tər anadır. Sən nə bilirsən ki, o nə problemi var? Valla, nə qədər problemi... Ananı biz dinləsək, nə qədər problemi olsa da, dilən, çıx efirdən kömək istə, nə bilim, nələr istəyirsən, elə hərə 5 manat, 10 manat, 100 manat versin, sənə kömək eləsin, amma sən get balavı saxla. Valla, mənim başım da ağrı deyir, mənim vəziyyətim pis oldu. Mən o hissləri doğrudan mənə çox pis təsir edir. Elə ki, ana nətər balada ata bilər. Yox, mən onun ananı alqışlamıram. Yerəm təbə mənə avladırsınız burada. Valla, Mənzura, sən mənim yerimdə olsan, sən indi bilə, mən hər gün ağlayıram. Siz bilmirsiniz. Bura necə insanlar gəlir, necə insanlar bizə müraciət edir. Gəlsə də ona bəli yığışıb köməli eləyə bilər, amma ki, istəmərim ana balasına, elə şey olar ana balasına. Mən bu, ümumiyyətlə pis deyirəm bunu. Qəbul eləyə bilmirəm, düzdür o balan şirinliyini görməmcəm, amma ki, o atanı belə pis deyirəm. Əqiz mənim ki, çağırırsa, ağladırsa burada eləmədə, o mövzuya toxunma. Can. Valla, nə bilək, bax sən belə deyirsən, biz də hesab elədik ki, bir yaxşılıq eləyək. Yox, o nə yaxşılıqdır? Ana balasını atır, o yaxşılıq, mən ona yaxşılıq kimi baxmıram. Uşağın taliyyə necə olacaq? Uşaq evinə, ancaq uşaq evinə. Uşaq evinə, yəni kimlərdənsə kömək istəmək olar, gəlib ona kömək eləsinlər, ona baxsınlar, başımda gecəlləndir. Can, gecəllənməsin. Nə sən? Çətin məsələdir, çətin məsələdir. Uşaq lazım deyir mənə. Mən deyirəm, uşağı ki, uşağın həmişə anasının yanında fikri qalacaq. Ancaq anasının yanında. Hətta heç anasının 6-7 il üzünü görməyən uşaq anasının ayağını vermir. Ay, sağ ol. Heç ömür boyu görməyənlər görürsən. Deyir, anam, mənim anama deyir. Anamdır, bir dənə baxım görüm, rəngi necədir. Yəni, mən onu oxşuram, oxşamıram, nə belə şeylər var. Həmişə o ana həsrəti ilə yaşayır, atası olan ata həsrəti ilə deyir, görüm, nətərdir mənim atam, maraqlıdır onun üçün. Yoxsa ana 3 yaşı var uşağın gətirib ki, filan kəsə verim, filan kəs saxlasın. Mən heç uşaqla dünya gözəlində olsun, mən neynirəm xalqın uşağını, yox, yox, mən onu istəmirəm, lazım deyirəm. Nəsə, alınmadım, alınmadım, amma mən buna, əslində 90% mən belə düşünürdüm ki, belə olacaq. Biz başqa cür hazırlaşmışdıq, hətta fişəklər hazırlamışdıq ki, Mənzura hə deyəcək, uşağı çıxardacaq burada, atəş başanlıq filan. Hətta Füsalə daha qabağa uzaq. Mən heç o anıya ana deyə bilmirəm. Heç mən o anıya ana deyə bilmirəm ki, ana gətirib ki, alın mən uşağımı. Bax, Yusufdən nə deyirsən sən mən? Valla, nə bilim,